Prezident İlham Əliyev və oğlu Heydər Əliyev Bakıda Azərbaycan aşıq yaradıcılığının görkəmli nümayəndəsi, böyük el sənətkarı Aşıq Ələsgərin abidəsinin açılışında iştirak ediblər. Əziz dostlar, bugün şəhərimizdə çox əlamətdar bir gündür. Deyə bilərəm ki, ölkə üzrə çox əlamətdar bir gündür. Bakının mərkəzində Azərbaycan aşıq sənətinin görkəmli nümayəndəsi Aşıq Ələsgərin abidəsi açılır. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik etmək istəyirəm. Bu, doğrudan da çox gözəl hadisədir. Bildiyiniz kimi, 3 il əvvəl Aşıq Ələsgərin adının əbədiləşdirilməsi üçün mən 2 sərəncam imzalamışam. Bir sərəncam əsasında Aşıq Ələsgərin 200 illik yubileyi dövlət səviyyəsində qeyd edildi. İkinci sərəncam əsasında onun abidəsinin ucaldılması məsələsi nəzərdə tutulurdu və bugün şəhərimizin bu gözəl yerində, deyə bilərəm ki, şəhərimizin mərkəzində, gözəl parkda Aşıq Ələsgərin abidəsi ucaldılır. Bildiyiniz kimi, Aşıq Ələsgər ömür boyu Azərbaycanın qədim torpağı olan Göyçə mahalında yaşamış, yaratmışdır, uzun ömür yaşamışdır və ömrünün son illərində öz doğma torpaqlarını tərk etməyə məcbur olmuşdur. Onun 97 yaşı var idi ki, o vaxt 1918-ci ildə erməni vəhşiləri azərbaycanlıları etnik təmizləməyə məruz qoymuşdular. Bu, azərbaycanlıların öz qədim torpaqlarından, Qərbi Azərbaycandan birinci deportasiyası idi 20-ci əsrdə. Əfsuslar olsun ki, ondan sonra daha iyi ki, deportasiyaya bizim xalqımız məruz qalmışdır. Aşıq Ələsgər qonşu Kəlbəcər rayonuna köçmüşdür ailəsi ilə birlikdə. Ancaq doğma vətən, doğma torpaq onu yenə də Göyçə mahalına çəkirdi. Baxmayaraq ki, iqlim, təbiət, gözəllik baxımından Kəlbəcər və Göyçə mahalı çox da fərqlənmir. Amma onun vətən sevgisi, torpaq sevgisi o qədər güclüydü ki, bütün təhlükələrə baxmayaraq, o, haradasa 3 ildən sonra öz doğma Ağkilsə kəndinə qayıtmış və bir neçə ildən sonra orada vəfat etmişdir. Hamımız yaxşı bilirik ki, 70-ci illərdə Ulu Öndərin təşəbbüsü ilə Aşıq Ələsgərin 150 illik yubileyi qeyd edilmişdir. Özü də Sovet İttifaqı miqyasında və bu yubiley münasibəti ilə doğma kəndində, Ağkilsə kəndində onun abidəsi ucaldılmışdır. Xalqımız üçüncü dalğa deportasiya məruz qalanda erməni vandalları onun abidəsini dağıtmışlar. Necə ki, biz indi hamımız bunu görürük. Qarabağda, Şərqi Zəngəzurda bizim tarixi abidələrimiz, görkəmli şəxsiyyətlərin abidələri, məscidlərimiz, saraylarımız, qəbristanlıqlarımız erməni vandalları tərəfindən dağıdılmışdır. Bu praktika yeni deyil. Əsrlər boyu bizə qarşı bu ədalətsizlik, bu vəhşilik törədilirdi bütün dünyanın gözü qarşısında. Aşıq Ələsgərin fəaliyyəti və yaradıcılığı ilə bağlı bugün bu tədbirdə iştirak edən yoldaşlar deyəcəklər. Sadəcə olaraq onu demək istəyirəm ki,
Onun yaradıcılığı Azərbaycan xalqının ürəyində böyük bir iz buraxmışdır ki, 200 il keçəndən sonra yenə də o görkəmli şəxsiyyət kimi, vətənpərvər insan kimi, öz xalqını, vətənini sevən insan kimi xalqımızın yaddaşında yer tutub və əlbəttə ki, onun timsalında biz xalqımızın yüksək ruhunu görürük. Çünki yenə də deyirəm, 97 yaşında öz torpağından getməyə, köçməyə məcbur olmuş insan 100 yaşında yenə də bütün təhlükələrə baxmayaraq, o vaxt o təhlükələr tam sovuşmamışdır, yenə də öz vətəninə qayıtmışdır. Xalqımız, qeyd etdiyim kimi, 20-ci əsrdə 3 deportasiya dalğasına məruz qalmışdır. 1918-ci il, 40-50-ci illərdə və 80-ci illərin sonları, 90-cı illərin əvvəllərində 3-cü deportasiya baş vermişdir. 2 deportasiyadan sonra, müəyyən müddətdən sonra Azərbaycan xalqı öz dədə-baba torpaqlarına qayıtmış. Yəni, hamısı olmasa da böyük bir qisim qayıtmışdır. Və bu, bizdə haqlı olaraq əminlik yaradır ki, üçüncü etnik təmizləmə dalğasına məruz qalmış Qərbi Azərbaycanlılar öz dədə-baba torpaqlarına qayıdacaqlar. Bunu demək... Bunu deməyə əsas verən bir çox amillər var, əlbəttə ki, vətən sevgisi, o torpaqlar unudulmayıb və unudulmayacaq. O torpaqları görməyən Qərbi Azərbaycanlıların sonrakı nəsilləri vətən xəsrəti ilə yaşayırlar. Və bugün Azərbaycan xalqının əlməz ruhunu biz Qarabağa və Şərqi Zəngəzura qayıdan soydaşlarımızın timsalında görürük. O torpaqları heç vaxt görməyən Qarabağdan, Şərqi Zəngəzurdan olan soydaşlarımız həvəslə, səbirsizliklə o qayıdış gününü gözləyirlər. Böyük qayıdış proqramının icrasını səbirsizliklə gözləyirlər. Əslində, bu proqram artıq icra edilir. Və heç vaxt o torpaqlarda yaşamamış, amma o torpaqlara qayıtmaq eşqi ilə yaşamış Qarabağlılar bugün Qarabağa qayıdırlar. Eyni mənzərəni mən əminəm ki, Qərbi Azərbaycana qayıdış dövründə biz görəcəyik. Çünki bugün Şuşada, Laçında, Xankəndidə, Xocalıda, Füzulidə uşaqlar, məktəblilər məktəbə gedir. Birinci dərs günü bunu göstərdi. Yəni, sözün əsl mənasında bütün bu bölgələrdə və bütün Azərbaycanda bayram abhavası idi. Qərbi Azərbaycanda yaşamış soydaşlarımız da əminəm ki, eyni hissləri yaşayacaqlar. Hər şey bizim əlimizdədir. Qarabağın işğalı dövründə də bəzi hallarda hər birimiz məyusluq və inamsızlıq hissləri yaşamışıq. Hər birimizin qəlbini incidən bu ədalətsizlik sanki əbədi olacaq kimi bizə gəlirdi. Amma o fikirləri biz özümüzdən hər zaman uzaqlaşdırırdıq, inamla yaşayırdıq və onu da bilirdik ki, ədaləti bərpa etmək üçün bizim öz işimiz olmalıdır. Heç kim bizim əvəzimizə bu ədaləti bərpa etməyəcək, heç kimin belə niyyəti də, istəyi də olmamışdır. Və işğal dövründə çoxsaylı xarici nümayəndələrlə görüşlər əsnasında mən bu barədə artıq bir neçə dəfə demişəm, belə fikirlər eşidirdim ki, reallıqlarla barışmaq lazımdır, Qarabağ artıq əldən gedib, Ermənistanla barışmaq lazımdır, gənc nəsili sülhə hazırlamaq lazımdır, bu münaqişənin hərbi həlli yoxdur və digər
fikirlər səsləndirilirdi. Bəzi hallarda bu fikirləri səsləndirənlər bəlkə də səmimi idilər. Bəzi hallarda bizi yolumuzdan döndərmək üçün fikrimizə bədbinlik fikirləri, yəni duyğuları aşılamaq üçün edilirdi və həyat və reallıq onu göstərdi ki, hər şey bizim əlimizdədir. Və həm 2-ci Qarabağ müharibəsi, həm antiterror əməliyyatı və ondan sonraki dövr, yəni bir il göstərdi ki, güclü iradə olan yerdə, xalq iqtidar birliyi olan yerdə, xalqımızın əyilməz ruhu olan yerdə heç bir qüvvə, heç bir təşkilat bu iradənin qabağında dura bilməz. Və Qarabağın və Şərqi Zəngəzurun azad edilməsi, suverenliyimizin tam bərpa edilməsi, mən bunu bilirəm, Qərbi Azərbaycanlılarda da bu nikbinlik hissləri, fikirləri, ümidləri daha da artırmışdır. Hətta işğal dövründə, 10 il bəlkə də ondan da qabaq, mən bəzi çıxışlarımda Qərbi Azərbaycanla bağlı fikirlərimi səsləndirirdim. Biz hər dəfə hədəflər qoymalıyıq. O hədəflər həm stratejidir, həm taktikidir. Həm qısa müddətlidir, həm uzun müddətlidir. Amma hədəflər düzgün seçilməsə, heç bir nəticəyə nail olmaq mümkün olmayacaq. Və hədəflər həm həqiqəti əks etdirməlidir, ədaləti əks etdirməlidir. Və real vəziyyəti, real gücümüzü nə qədər güclü olsaq, o qədər də bizim səsimiz eşidiləcək. Və bugün antiterror əməliyyatından keçən il ərzində biz bunu görürük. Birinci həftələr ərzində, birinci aylar ərzində nə qədər bizə qarşı əsassız ittihamlar irəli sürülürdü. Bizə sanksiyalar tətbiq edildi əslində və daha böyük sanksiyaların tətbiq edilməsi üçün böyük dövlətlər, hər halda özlərini belə sayan böyük dövlətlər, bizə qarşı müxtəlif beynəlxalq platformalarda açıq hücuma keçmişdilər. Soyuq müharibə başlamışdır. Bugün də bu davam edir. Və antiterror əməliyyatının il dönümü ərəfəsində nə qədər yenə də geniş miqyaslı şər böhtan kampaniyası ilə biz üzləşirik. Bu bizim iradəmizə təsir edə bilər heç vaxt. Çünki bizim işimiz haqq işidir və bizim işimizi Azərbaycan xalqı dəstəkləyir və əslində bu Azərbaycan xalqının işidir. Qarabağı, Şərqi Zəngəzuru azad etmək, suverenliyi tam bərpa etmək Azərbaycan xalqının iradəsi hesabına, qəhrəman evladlarımızın qəhrəmanlığı, şücaəti hesabına mümkün olmuşdur. Biz 3 gün bundan əvvəl anım gününü qeyd etmişik. Bir daha bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Onların qəhrəmanlığı heç vaxt unudulmayacaq. Amma bizim təqvimimizə bu kədərli 27-si sentyabr günü ilə bərabər iki bayram günü də əlavə edildi. 8 noyabr və 20-si sentyabr günləri. Bu bayram və zəfər günləridir. Və bu zəfər bizimlə əbədi yaşayacaq. Və bugün Qərbi Azərbaycanlıların görkəmli nümayəndəsinin, abidəsinin ucaldılması təbii olaraq ilk növbədə Aşıq Ələsgərin xatirəsinə Azərbaycan xalqının hörmətinin əlamətidir. Ancaq eyni zamanda bu abidə bütün Qərbi Azərbaycanlıları yenə də bir amal uğrunda və bütün Azərbaycan xalqını birləşməyə dəvət edən hadisədir. Biz o günü səbirsizliklə gözləyirik, inanırıq, mən də inanıram, siz də inanırsınız, gün gələcək. Biz Aşıq Ələsgərin dağıdılmış ermənilər tərəfindən dağıdılmış abidəsini bərpa edəcəyik və Ağ Kilsə kəndində buna oxşar mərasim keçirəcəyik.
Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar çıxış edərək dedi. Hörmətli cənab prezident, hörmətli tədbir iştirakçıları, gün-gündən gözəlləşən Bakının həm də dünyada ən çox sənətkarları, heykəlləri olan bir şəhər adlandıra bilərik. Ancaq elə son illərdə dörd böyük bəstəkarımızın, Qara Qarayevin, Fikrət Əmirovun, Niyazinin, Tofiq Quliyevin, üç böyük müğənnimizin, Bülbülün, Rəşid Beybutovun, Müslüm Maqamayevin heykəlləri ucaldılıb. Və bu heykəllərin əksəriyyəti o vaxt ucalıb ki, biz tariximizin ən şərəfli, ən qürurlu günlərini yaşayırıq. Müzəffər prezidentimizin rəhbərliyi ilə qəhrəman Azərbaycan ordusu 30 illik həsrətimizə son qoydu. Qarabağın tacı Şuşa başda olmaqla Qarabağ torpaqları azad olundu. 23 saatlıq antiterror əməliyyatında 200 ilin problemi həll olundu. Buna görə, bu xoşbaxtlığı yaşadığımıza görə mən bir daha hörmətli prezidentimizə dərin təşəkkürlərimi bildirirəm. Prezidentimiz qeyd elədiyi kimi Aşıq Ələsgər Göyçə mahal, Qərbi Azərbaycanın Göyçə mahalında anadan olmuşdur. Oranın dağlarını, meşələrini, çeşmələrini vəsf eləmişdir. Və orada heykəl ucaldılmışdı vaxtı ilə. Qarabağda vandallar tarixi və mədəni abidələrimizi uçurtduğu kimi Aşıq Ələsgərin də heykəlini uçurtmuşlar. Amma hörmətli prezidentin dediyi o əminliyi mən də paylaşıram ki, gec-tez dinç yolla Aşıq Ələsgərin özü də, sözü də, adı da və həmvətənləri də öz doğma torpaqlarına qayıdacaqlar. Bugün biz Aşıq Ələsgərdən danışanda min illik poeziyamızda xüsusi yer olan bir sənətkardan danışırıq. Çünki bizim poeziyamız çox zəngindir, böyükdür, amma orta əsr şairlərinin dillərində ərəb-fars kəlmələri o qədər çoxdur ki, indi onları yeni nəsillər lüğətsiz oxuya bilmirlər. Aşıq Ələsgərin ümumiyyətlə aşıq poeziyasının dili isə o qədər şəffafdır, o qədər bulaq suyu kimi təmizdir ki, onu biz lüğətsiz oxuyuruq. Mən lap gəncliyimdən yadımda qalan Aşıq Ələsgərin şeirini burada da səsləndirmək istəyirəm. Çərşənbə günündə çeşmə başında gözüm bir alagöz xanıma düşdü. Qaşını oynatdı, gözündən güldü. Nazik qəmzələri canıma düşdü. Mən işarət elədim, dərdimi bildi. Gördüm həm gözəldi, həm əhli dildi. Qaşını oynatdı, gözündən güldü. Güləndə qarası canıma düşdü. Ələsgərəm hər dərdindən halıyam. Dedim, sən gözəlsən, mən yaralıyam. Dedin, nişanlıyam, özgəm alıyam. Sındı qol qanadım, yanıma düşdü. Nə qədər sadə, nə qədər gözəl, bugün anlayacağımız bildə yazılmışdı bu şehir. Mən bizim bəstəkarlar və musiqiçilərin heykəlləri haqqında dedim, amma onu da demək istəyirəm ki, bu illərdə bizim ədəbiyyatımızla da bağlı heykəllər ucaldılıb. Dədə Qorqudun, Koroğlunun, Türk dünyasının böyük klassikləri, Əlişir Nəvainin, Çingiz Aytmatovun və bugün də Aşıq Ələsgərin heykəli ucaldılır. Ona görə də mən Yazıçılar Birliyi adından bir daha cənab prezidentə təşəkkürlərimi və minnətdarlığımı bildirmək istəyirəm. Və sonda bir arzumu da bildirmək istəyirəm, cənab prezident ki, gün o gün olsun Mirzə Cəlil Məmmədquluzadənin heykəlinin də açılışına gələk. Sağ olun. Sonra Qərbi Azərbaycan İcmasının Aqsaqqallar Şurasının sədri, akademik Əhliman Əmraslanov çıxış edərək dedi. Möhtərəm cənab prezident, çox hörmətli tədbir iştirakçıları. Dünya elm, mədəniyyət, incəsənət xəzinəsinə
böyük töhfələr vermiş Azərbaycan övladlarının yubileylərinin dövlət səviyyəsində qeyd edilməsi və xatirələrinin əbədiləşdirilməsi Azərbaycanımızda gözəl ənənəyə çevrilmişdir. Bu ənənənin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuşdur. Siz isə, möhtərəm cənab prezident, bu müqəddəs ənənəni çox böyük uğurla davam etdirirsiniz. Bugün Bakıda aşıq sənətinin əlçatmaz zirvəsinə yüksəlmiş Ustad Ələsgərin abidəsinin ucalması bu müqəddəs ənənənin davamıdır. Bu da bir həqiqətdir ki, Aşıq Ələsgər şəxsiyyəti, Aşıq Ələsgər irsi, Aşıq Ələsgər yaradıcılığı həmişə Ulu Öndərin qayğısı ilə əhatə olmuşdur. Belə ki, ilk dəfə Azərbaycanda dövlət səviyyəsində Aşıq Ələsgərin yubileyinin qeyd edilməsi Ulu Öndərin sayəsində mümkün olmuşdur. Aşıq Ələsgər irsinin tədqiqi, təbliği və onun əsas mərhələləri də Ulu Öndərin tədqiqinin əsas mərhələləri də Ulu Öndərin adı ilə bağlıdır. Burada qeyd edildiyi kimi 1971-ci ildə ilk dəfə olaraq Azərbaycanda Aşıq Ələsgərin dövlət səviyyəsində yubileyi keçirildi və ondan bir qədər sonra keçmiş Sovetlər Birliyinin mən deyərdim, ürəyində, Moskvada, Kremlin sütunlu salonlarında bu yubiley tədbirləri həyata keçirildi. Ulu Öndərin özünün də qatıldığı bu yubiley tədbirlərində keçmiş SSR-nin ən yüksək çinli rəhbərləri və SSR-nin tanınmış mədəniyyət xadimləri iştirak edirdir. Burada oturan mən yaşlı olan insanlar yəqin yaxşı bilirlər ki, o dövrdə elə bir tədbirin Kremldə keçirilməsi o qədər də asan bir məsələ deyildi. Bunu və buna bənzər tədbirlər yalnız Ulu Öndərin o dövrdə Sovetlər Birliyində olan böyük nüfuzunun sayəsində mümkün olmuşdur. Mən çox yaxşı xatırlayıram Ulu Öndərin sərəncamından sonra Aşıq Ələsgərin 150 illik yubileyi ərəfəsində Göyçə mahalının Axgilsə kəndində onun qəbrüstü abidəsinin qoyulması məsələsi gündəmə gəlmişdir. Və Ermənistan rəhbərliyi, möhtərəm cənab prezident, buna çox ciddi cəhdlə mane olmağa çalışırlar. O vaxt Göyçə ziyalıları Ulu Öndər Heydər Əliyevə müraciət etdikdən sonra bu məsələ öz həllini tapdı və abidə çox qısa bir müddət ərzində hazırlandı və qoyuldu. Burada qeyd olunduğu kimi çox təəssüflər olsun ki, o abidə erməni vandalları tərəfindən dağıdılıbdır. Möhtərəm cənab prezident, tarixi qələbəmizdən sonra Şuşada dahi Üzeyir Hacıbəyovun, Bülbülün, Natavanın ermənilər tərəfindən dağıdılmış abidələrini bərpa etdiyiniz kimi, sizin dəmir iradəniz sayəsində Qərbi Azərbaycanlılar öz torpaqlarına qayıdacaq və sizin sayənizdə Aşıq Ələsgərin qəbrüstü abidəsi də bərpa olunacaq. Mən bu günün çox da uzaq olmadığına inanıram. Möhtərəm cənab prezident, siz qeyd etdiyiniz kimi böyük ustadın 200 illik yubileyi ilə bağlı iki sərəncam imzaladınız. Sərəncamın birinci bəndi Azərbaycanda dövlət səviyyəsində böyük ustadın yubileyi təntənəli şəkildə qeyd edildi, təkcə Azərbaycanda deyil, Ulu Ustadın yubileyləri bütün Türk dünyasında
qeyd olmağa başladı. Bu gün isə gözəl Bakımızın ən gözəl yerlərinin birində Sərəncamın ikinci bəndi icra olunur. Və mən hesab edirəm ki, bu möhtəşəm abidənin Bakıda ucaldılması sizin Aşıq Ələsgər şəxsiyyətinə, irsinə, yaradıcılığına verdiyiniz çox yüksək qiymətin təcəssümüdür. Son olaraq, möhtərəm cənab prezident, icazə verin, böyük Ələsgər irsinə, şəxsiyyətinə, yaradıcılığına olan bu böyük, misilsiz diqqət və qayğıya görə Qərbi Azərbaycan icmasının çox sayılı üzvləri adından və öz adından sizə dərin təşəkkürümü və səmimi minnətdarlığımı bildirim. Diqqətinizə görə təşəkkür edirəm. Aşıqlar Birliyinin sədri Məhərrəm Qasımlı çıxış edərək dedi. Möhtərəm cənab prezident, hörmətli ziyalılar, bugün bir saz söz bayramıdır, Aşıq Ələsgər bayramıdır. Bu bayramı bizə qismət eləyən prezidentimizə xüsus təşəkkür edirik. Var olsun. Ulu öndərimiz Heydər Əliyev vaxtı ilə Dədə Qorqudun yubileyində bir məşhur cümlə işlətdi. O dedi ki, ozan aşıq mədəniyyəti bizim milli varlığımızın ən möhtəbər qaynağıdır. Doğrudan da bütün sonrakı dönəm bizim bu yoldakı irəliləyişimizdə prezident cənab İlham Əliyev də bu məsələni diqqət önündə saxladı. Gördük ki, böyük Dədə Qorqud heykəllər kompleksi ərsəyə gəldi. Möhtəşəm Koroğlu heykəli ərsəyə gəldi və bugün ucaldılan Aşıq Ələsgər heykəli də bir daha bu yolun, bu doğru yolun nə qədər diqqətdə olduğu, vacib olduğu mənasında bizim diqqətimiz önündədir. Mən düşünürəm ki, bizim milli mənəvi varlığımızın qorunmasında cənab prezidentimizin həqiqətən böyük işləri var. Bu böyük işləri hər gün, hər saat görürük. Qarabağdan tutmuş bir çox məsələlərdə milli mənəvi dəyərlər bütün başqa istiqamətlərlə birlikdə ön planda durur. Bugün Aşıq Ələsgərin heykəli də o gerçəkliyi ortaya qoydu. Bir şeyi də ayrıca qeyd eləmək istəyirəm ki, yəqin ki, çoxları bilir, Bakıda çoxlu heykəllər var, Anar müəllim dedi. Amma ilk aşıq heykəli Aşıq Ələsgərindir və o sizin sayənizdə qoyulubdur. Bu mənada ürəkdən təşəkkür edirik. Elə sənətkarlar var ki, onlar mənsub olduqları sənət sahəsində öz qüdrətləri ilə həmin sahənin simvoluna çevrilirlər. Bu mənada Aşıq Ələsgər də ozan aşıq mədəniyyətinin simvolu olan, onun sənət pasportu rolunu oynayan bir adam, bir sənətkar səviyyəsindədir və hamımızın da gözündə o ucaqlıqda dayanır. Aşıq Ələsgərin dili, poeziyası Azərbaycan dilinin, Azərbaycan ruhunun, türk ruhunun belə deyək ki, çox monumental bir göstəricisidir. O deyir ki, yaxşı hörmət ilə, təmiz adla mən dolandım bu Qafqazın elini, pirə ata dedim, cavana qardaş, ana bacı bildim qızı gəlini. Bu bir əxlaq kodeksidir, sənətkarın əxlaq kodeksidir. Özü deyil, sıradan bir kodeks deyil, milli mənəvi dəyər səviyyəsinə ucaldılmış bir kodeksdir ki, bizim üçün Ələsgər ucalığının nə olduğunu bu misralardan görürük. Və yaxud aşıq sənətinin nizamnaməsi statusunda çıxış eləyən bir şeirində deyir ki, xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Baxın, bu və bu sıradan olan bütün mətləblər hamısı elin, xalqın ürəyindən gələn belə deyək ki, o düşüncələrdir. Həm də böyük fəlsəfi dərinliyi özündə cəmləşdirir. Yəni, Aşıq Ələsgər sıradan bir aşıq deyil, o böyük ustaddır, filosof ustaddır və onun heykəlinin ucaldılmasında da bu keyfiyyətlər rol oynayır. Şeirlərinə baxın, şeirlər Dədə Qorqud ruhundan, Dədə Qorqud dilindən süzülüb gəlirlər və onun içərisindəki bütün keyfiyyətlər xalqın milli duruşuna, milli mənəvi varlığının ayaq üstündə durmasına dəyər verir, təkan verir. O mənada mən düşünürəm ki, Aşıq Ələsgər irsinə ulu öndərimiz Heydər Əliyevin verdiyi böyük dəyərlərdən sonra bugün prezidentimiz də
Möhtərəm cənab İlham Əliyevin də ucaltdığı bu heykəl doğrudan hamımız üçün bir qürur mənbəyidir. Bir elə bir ümid yeridir ki, heykəlin ikinci açılışı Göyçəmizdə olacaq və Göyçədə Aşıq Ələsgər heykəlinin açılışı sizli bizli bir yerdə olacaq. Mən Saz Söz İctimaiyyəti adından cənab prezident sizə xüsusi təşəkkür edirəm. Sağ olun, var olun. Sonra Aşıq Ələsgərin nəticəsi Xətai Ələsgərli çıxış edərək dedi. Çox hörmətli prezident, hörmətli tədbir iştirakçıları, hər birinizi Aşıq Ələsgərin bütün qohumları adından və Dədə Ələsgər Ocağı İctimai Birliyi adından salamlayıram. Cənab prezident, bəyatda qeyd elədiniz, həqiqətən şəhərin belə bir gözəl yerində Aşıq Ələsgərin heykəlinin ucaldılması bizi çox sevindirir. Bu bizim uzun illər ki, arzumuz idi ki, bu arzuya bugün qovuşuruq. Təbii ki, cənab prezident, bu heykəl sərəncamdan sonra mən hər zaman heykəltaraşımızla əlaqə saxlayırdım. Heykəlin necə olacağından bağlı. O dedi ki, bir neçə eskizlər vermişik. Cənab prezident hansını bəyənərsə o. Doğrudan da mən o qədər möhtəşəm bir heykəl alınıb ki, əsl Aşıq Ələsgərin adına layiq, o sənətə uyğun və gözəl bir heykəl alınıbdır. Buna görə bir daha bütün Ələsgər sevərlər adından sizə xüsusi təşəkkürümü bildirirəm. Bir Ələsgər ocağının nümayəndəsi kimi hər zaman belə deyim də bizim ailədə ya saz çalmalısan ya şeir deməlisən. Bu bir adətdir. Mənim də qismətimə düşübdür, hər ikisindən pay düşüb, ancaq burada istəyirəm ki, sizin şərəfinizə bir şeir deyim. Şeirin də əslində şeir hansı vaxtı yaranıbdır? O vətən müharibəsinin ən qızğın gedən vaxtlarında sizə xitabən bu şeir deyilibdir. İstəyirəm bunu sizə çatdırım. Xalqın sənə güvənir, ey baş komandanımız. Uzun ömür diləyirik sənə bizim hamımız. Səninlə nəfəs alır, ürəyimiz, canımız, səninlə çiçəklənir bu Azərbaycanımız. Sən bizim ümidimiz, sən bizim inamımız, səninlədir gələcək işıqlı sabahımız. Səninlə fəxr edirik, həməşə edəcəyik, sənin siyasətinlə irəli gedəcəyik. Xalqına məhəbbətin xalqını qoruyacaq, söylədiyin hər nitqin əldə şüar olacaq. Sən bir tarix yazırsan, dahi Heydar övladı, tutduğun doğru yolla yaşadırsan o adı. Xalqın sənin arxanda yolundan dönməyəcək, yüksələn bayrağımız bir daha enməyəcək, xoş sorağın gələcək, hər obadan, hər eldən, hamı sizi deyəcək, hamı sizi deyəcək, tarix yazan sərkərdə, tarix yazan sərkərdə. Cənab Ali Başkomandan, həqiqətən də həmin dövrdə, müharibənin çox qızğın gedən dövrdə, hamı kimi bütün millətimiz televiziya qarşısında sizin çıxışınızı gözləyirdi. Deyərdim, yüz minlərlə insanlar sizin o çıxışdan sonra televiziyanı qucaqlayıb sizi öpürdü. Onlardan biri də mən olmuşam. Cənab prezident, həqiqətən də bizim ümumiyyətlə Aşıq Ələsgər sənətinə verdiyiniz bu dəyər bütövlükdə saz sənətinə, söz sənətinə verilən bir dəyərdir. Milli mənəvi dəyərlərimizi bugün belə yaşatmaq bizi çox sevindirir, çox qürurlandırır. Həqiqətdə ürək sözlərim çoxdur, bir qismini dedilər. Əslində mən o mövzuya toxunacaqdım, amma bir balaca da elə istəyirəm ki, o mövzuya toxunum. Ulu Öndərin doğrudan da ən böyük Aşıq Ələsgər haqqında ilk dəfə verdiyi dəyər 1972-ci ildə oldu. Və bu Aşıq Ələsgər bəli 1971-ci ildə olmalıydı onun 150-lik yubileyi. Məhz nəyə görə bir ildən sonra oldu? Bu da bəyək hörmətli Əhliman müəllim də qeyd elədi. O dövrdə erməni xalqı istəməzdi ki, Aşıq Ələsgərə, Türk millətində olan bir şairə abədiləşdirsin onu. Ona görə onu ili başa vurdular, aldatdılar və eləmədilər. Nəhayət ulu öndərimiz həmin vaxtı Moskvada məsələ qaldırdı, bütün mərkəzi komitəni ayağa qaldırdı, komissiya təşkil elətdi və bilavasitə məsələni öz nəzərinə götürdü. Və
Nəinki Göyçə mahallında onun kənd abidəsi qoyuldu. Hətta İrəvanda onun yubiley tədbiri keçirildi. Moskvada, Kremlovski sarayda onun yubiley tədbirini. Bəli, biz çox böyük arzumuz var ki, inşallah, bəyək dediyiniz kimi, Aşıq Ələsgərin doğulduğu kənddə yenə də onun qəbir üstü abidəsi bərpa olsun. Hələ bir neçə il öncə Ulu Öndər Göyçə cəmatından görüşəndə belə bir söz deyirdi. Deyir, mən çox inanıram. İnanıram ki, gün gələcək, dövr dəyişəcək. Siz öz dədə-baba torpaqlarınıza qayıdacaqsınız və orada ata-babalarınızın qəbrini ziyarət edəcəksiniz və Aşıq Ələsgərin saz o dağlarda təzədən çalınacaq. Həqiqətən də biz ona inanırıq, çox inanırıq. Çünki siz ata vəsiyyətini doğrudan həyata keçirirsiniz. Biz inanırıq ki, o gündə bizə qismət olacaq. Vaxtınızı çox almayacağım, cənab prezident. Mən televiziyada o vaxtı sizi qucaqlamışdım. İstəyirəm əlinizi sıxım. İcazə versəniz. Göyçədə Səhnəbanının bulağından səhətdə sizə su verəcəm şəxsən. Qeyd edək ki, gəlin müəllifi xalq rəssamı Natiq Əliyev, memarı isə Azərbaycan Rəssamlıq Akademiyasının baş müəllimi Malik Babayevdir.